Efirdə Telegrafın 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Ermənistan nümayəndə heyəti Azərbaycana gəldi. Zəngəzur dəhlizi üçün tarix verildi. Rusiyadan şok açıqlama. Putin niyə belə edir? İran və Ermənistanın Azərbaycan məscidində növbəti təxribatı. 38 gün davam edən müharibə. Niyə qalib olmadı? Azərbaycan bunu edən tək ölkədir. Ermənistan Vətəndaş Cəmiyyətinin nümayəndə heyəti quru sərhədi vasitəsilə Azərbaycana gəlib. Telegraf xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Nümayəndə heyətinə 20 nəfər daxildir. Qeyd edilib ki, aprelin 10-dan 12-sinədək Sülh Körpüsü təşəbbüsü çərçivəsində Azərbaycan və Ermənistan Vətəndaş Cəmiyyəti nümayəndələrinin iştirakı ilə iki tərəfli dəyirmi masa keçirilir. İran və Ermənistan İrəvanda Azərbaycana məxsus tarixi Göy məscidin farslaşdırılması məqsədi ilə yeni tədbir keçirib. Aprelin 8-də Göy məsciddə tarixi irsin məhv edilməsi, müharibə cinayəti və mədəni terrorizm mövzusunda keçirilən simpoziuma İranın Ermənistandakı səfiri Xəlil Şirqulami qatılıb. Tədbirdən əvvəl səfirin iştirakı ilə məscidə 2 ədəd orta əsr məzardaşının verilməsi mərasimi keçirilib. Məzardaşları Ermənistanın Tarix və Mədəni İrs üzrə Tədqiqat Mərkəzinin hədiyyəsidir. İddia edirlər ki, hər iki məzardaşı 19 və 20-ci əsrlərə aiddir və fars epitafiyalarını daşıyır. Bu məzardaşlarının Göy məscidə verilməsi simvolikadır. 18-ci əsrə aid memarlıq abidəsi iki xalq arasında mədəni dialoqun ən parlaq nümunəsidir. Mərasimdə bildirilib. Simpoziumda ABŞ və İsrailin İrana qarşı hücumları pislənilib. Səfir İranın müharibədəki qəhrəmanlığından danışıb. Qeyd edək ki, məscid İran tərəfindən bərpa edilib və Fars məscidi kimi təqdim edilir. Ermənistan bununla həm İrəvanda Azərbaycan irsini yox edir, həm də məscidin farslara məxsus olduğunu göstərir. İranın Ermənistanın Azərbaycana qarşı bu əməlində iştirak etməsi isə təəccüblü deyil. Çünki Tehran və İrəvan Qarabağın işğalı dövründə və işğaldan azad edildikdən sonra Azərbaycana qarşı birgə hərəkət ediblər. ABŞ, İsrail və İran müharibəsi qlobal münaqişələr sırasına qalibin müəyyən edilmədiyi daha bir müharibəni əlavə etdi. Müharibə başlayanda prosesin saatlar ərzində başa çatacağı və nəticənin əldə olunacağı gözlənilirdi. Xüsusilə ABŞ-nin qlobal gücü fonunda belə bir ehtimalı olduqca yüksək görünürdü. Hərçənd aktiv döyüşlər 40 günə qədər davam etdi və heç bir qalib müəyyən olunmadı. Əvəzində qlobal iqtisadiyyat ciddi böhranla üzləşdi. Siyasi şərhçi Asif Nərimanlı hesab edir ki, müharibənin başlanğıcında ABŞ və İsrail İranın hərbi siyasi rəhbərliyinə və hərbi infrastrukturuna zərbələr endirməklə istəyinə nail olacağını düşünürdü. İran isə müharibəni regiona yaymaq taktikasından istifadə edərək gərginlik coğrafiyasını genişləndirdi. Daha sonra Hörmüz boğazını bağlaması İranın ABŞ və İsrail qarşısında əlini gücləndirdi. Çünki boğazın bağlanması qlobal enerji bazarında kəskin qiymət artımlarına yol açdı və bu enerji istehlakçısı olan, həmçinin iqtisadi çətinliklə üzləşən çoxsaylı ölkənin anti-müharibə cəbhəsindən çıxış etməsinə zəmin yaratdı. Tərəflər 38 gün sonra atəşkəslə bağlı razılığa gəldilər. 38 gün davam edən müharibənin qalibi yoxdur. ABŞ və İsrail İranın hərbi potensialını böyük ölçüdə sıradan çıxarsa da, əsas hədəfinə, hakimiyyətin dəyişməsinə nail ola bilmədi. Əvəzində yaxın şərqdəki Amerika bazaları hədəfə çevrildi, eləcə də Vaşinqtonun qlobal güc imici müəyyən qədər də olsa zədələndi. Raket hücumlarına məruz qalan İsrail də ABŞ ilə birlikdə müharibədən payını aldı. İranın yeganə nailiyyəti hakimiyyətin dəyişməməsidir, əvəzində verdiyi itkilərin miqyası dəhşətlidir. Hərbi siyasi rəhbərlik böyük ölçüdə sıradan çıxıb və bu təkcə müqavimətin davam etdirilməsində yox, ölkənin idarəçiliyində də problemlər yaradır. Bununla yanaşı hərbi potensialı, donanma, raket arsenalı, müdafiə qabiliyyəti ciddi itkilərə məruz qaldı. Həmçinin infrastruktur və iqtisadi itkilərlə üzləşdi. Ölkə 10 illiklər boyunca bərpası çətin olan vəziyyətlə üzləşib. Bunun fonunda atəşkəs razılaşması kövrək olaraq qalır və mövcud vəziyyət müharibənin hər an yenidən başlaya biləcəyini deməyə əsas verir. Tərəflər 2 həftə ərzində dayanmağa razılaşıblar. Bu müddətdə ABŞ və İsrail hücum etməyəcək, İran isə Hörmüz boğazından keçidi təmin edəcək. Hadisələrin gələcək inkişafını isə masadakı danışıqlar həll edəcək. Hərçənd sülh perspektivləri dumanlıdır.
Tərəflər danışıqlar masasına gəlməmiş atəşkəsin pozulduğu haqqda məlumatlar yayılır. Eyni zamanda qarşılıqlı ittihamlar davam edir. Bu vəziyyət həmçinin tərəflərin əvvəlki tələblərindən geri çəkilməməsi də ortaq məxrəcin tapılmasını çətinləşdirir. Müharibə təkcə iştirakçılar ABŞ, İsrail və İran üçün mənfi nəticələr yaratmadı. Eyni zamanda Körfəz ölkələri və dünya iqtisadiyyatı ciddi təhdidlərlə üzləşdi. Beynəlxalq Enerji Agentliyi müharibəyə görə Hörmüz boğazının bağlanmasını qlobal neft bazarı tarixində ən böyük təchizat kəsintisi olaraq qiymətləndirib. Bütün bu itkilərə rəğmən müharibənin nə qalibi var, nə də hər hansı nəticə əldə olunub. Əksinə, eskalasiya riski hələ də yüksək olaraq qalır. İran müharibəsi yalnız bir nəticəni ortaya çıxardı. 21-ci əsrin bütün münaqişələrində və müharibələrində bir mütləq qalib var. Azərbaycan. Əsrin əvvəlində təkrarlanan Əfqanistan müharibəsi, ardınca İraqa beynəlxalq müdaxilə, 2010-cu ildə Ərəb baharı ilə başlanan toqquşmaların qalibi olmadı. Əvəzində humanitar və iqtisadi böhranlar yaşandı. 2022-ci ildə başlanan Rusiya-Ukrayna müharibəsi də analoji vəziyyətlə üzləşib. 4 ildir davam edən müharibə hər iki ölkənin böyük itkilərini, infrastrukturun məhvinə, iqtisadi çətinliklərə səbəb olub və müharibənin nə vaxt başa çatacağı da bəlli deyil. Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı zəfər mütləq qələbə nümunəsi olaraq qalır və Azərbaycan təkcə 21-ci əsr müharibələrinin tək qalibi deyil, həm də 2-ci Dünya müharibəsindən sonra buna nail olan yeganə dövlətdir. Vyetnam və Əfqanistan müharibələrinin nəticəsi bunu deməyə əsas verir. Prezident İlham Əliyev ötən il Ağdama səfəri zamanı bu məsələyə diqqət çəkmişdi. Nə bizdən qabaqki 10 illiklər ərzində, nə bizdən sonraki 4 il yarım ərzində heç kim mütləq və tam qələbə qazanmamışdır və elə görünür ki, qazanmayacaq, dövlət başçısı bildirmişdi. Tarixi faktlar Prezident İlham Əliyevin dediklərini sübut edir. 2020-ci ilin 27 sentyabr tarixində başlanan vətən müharibəsində Azərbaycan ordusu işğal altındakı torpaqlarımızı çətin relyefə və 30 il ərzində düşmənin qurduğu keçilməz istehkamlara rəğmən cəmi 44 gün ərzində azad etdi. Bu, Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi idi. 2023-cü ildə isə ordumuzun 24 saatdan da az çəkən antiterror əməliyyatı nəticəsində suverenliyimiz bərpa olundu. Azərbaycanın 2-ci Dünya müharibəsindən sonra dünyanın mütləq qalib ölkəsinə çevrilməsində əsas amil Prezident İlham Əliyevin qətiyyətli siyasəti və ordumuzun qəhrəmanlığıdır. Azərbaycan qazandığı zəfərlə qlobal nümunə də yaratdı. Qələbə liderin milli maraqlara əsaslanan prinsipial siyasəti, ordunun rəşadəti və hədəfə çatmaq üçün doğru addımlarla irəliləməklə mümkündür. Prezident İlham Əliyev milli maraqlara əsaslanan doğru siyasəti ilə Azərbaycanı mütləq qalibə çevirib. Rusiya iyunun 7-sində keçiriləcək parlament seçkilərindən əvvəl Ermənistanı şantaj etməyə başlayıb. Telegraf xəbər verir ki, bunu erməni siyasi ekspert Samvel Meliksetian deyib. Ekspert Ermənistan baş naziri Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin arasında Moskvada baş tutmuş görüşü belə şərh edib. Bu görüş qeyri-adi idi. Bu cür format, belə üslub və bu qədər açıq bəyanatların verilməsi protokola uyğun deyil. Bu açıq şəkildə şantaj idi. 2013-cü ilin sentyabrında Sarkisyan-Putin görüşü zamanı baş verənlərə bənzəyirdi. Əlbəttə, şantaj dili Rusiya siyasətində olduqca aktualdır. Meliksetian Tramp marşrutu məsələsinə də diqqət çəkib. Tramp marşrutu proqramının həyata keçirilməsindən əvvəl yolların açılmasına ehtiyac var. İrandakı hadisələr göstərdi ki, Naxçıvanla daha sabit əlaqə qurmaq üçün Azərbaycanın da buna ehtiyacı var. Tramp marşrutunun praktiki mərhələsi 2030-2031-ci illərdə baş verə bilər. Buna görə də 2030-2031-ci illəri gözləmək və digər kommunikasiyaları bağlamaq düzgün olmazdı. Ermənistan baş naziri Nikol Paşinyan Azərbaycan və Ermənistan arasında təhlükəsizliyin ən etibarlı qarantının sülh olduğu qənaətindədir. Hər bir ölkənin öz daxili təhlükəsizlik sistemləri olmalıdır. Amma təhlükəsizlik anlayışı nə qədər geniş olarsa, bir o qədər yaxşıdır. Məsələn, Ermənistanla Azərbaycan arasında sülh təhlükəsizliyin qarantıdır ya yox? Əlbəttə, bu qarantiyadır. Ermənistanla Azərbaycan arasında bərqərar olan bu sülh kimin üçündür? Bu sülh razılaşması kimin üçün imzalanıb? Hər kəs özü üçün. Amma onu özü üçün imzalamaqla hər kəs digər tərəf üçün də müəyyən təhlükəsizlik rıçağı yaratdı, Paşinyan bildirib.
Baş nazir Ermənistanın dəmir yolu şəbəkəsinin konsensiya idarəçiliyini Rusiyadan alaraq başqa ölkəyə vermə məsələsinin müzakirə olunub-olunmayacağı ilə bağlı suala cavab verərkən deyib ki, bu məsələni Rusiya ilə razılaşdıracaq. Biz Rusiyanın arxasınca heç nə etməyi planlaşdırmırıq, o bildirib.